Neyse bu qovun barəsində necə başa düşürsən? Sözün çıxışı alınır. Lazım qovun. Bu barədə mən qısa danışacağam. Şeyxül İslam İbn Teymiyyə rahmeullah. Yəni Şeyxül İslam İbn Teymiyyə rahmeullah deyir ki, hansı ki bu əhl-i sünnə alimlərinin yəni üzərində ittifaq elədikləri qaydadır ki, Lazimül qol, leysi bir qol. Və lazimül məzhəb, leysi bir məzhəb. Yəni, insanın sözündən bu çıxır, o sözün özü deyil. Ta ki, insan bunu iqrar etməyincə. Yəni, məsələn, qardaş nəsə bir söz dedi. Məsələn, qardaş qayıtdı dedi ki, nəsə bir söz dedi, məsələn, gördü hansı cahilləri, nəsə bir nəsə onlardan xoşa gəlməz bir söz eşitdi cahillərdən deyə xoşa gəlməz bir hal gördü əsəbləşdi qatili ki bunlar heç müsəlman deyil belə fərzi əsəbləşdi dedi indi mən onun bu sözündən bu mənanı çıxa bilərəm ki bu qardaş təkfirçidir çıxara bilərəm bunu təbii ki yox Əgər o halda ki, doğrudan da mən bu qardaşı, bu söz xətadır. Amma mən bu qardaşı gəlib desəm ki, sən yəni onları təkfirləyirsən, qayıdıb qardaşı deyir, yox, mən təkfirləmin əsəbindən, qəzəbindən dedib, məsələn. Yəni, onun bu sözündən bu çıxmır axı bu təkfirçidir. Adi bir misal. Və məsələn, yəni, hər hansı bir məsələdə insan bir söz deyə bilər, sən onun bu sözündən bu şeyi başa düşərsən. Məsələn, biri qayıdıb deyər ki, sufilər bizim qardaşlarımızdır. Filan kəs onun bu sözündən başa düşə bilər ki, deməli, məsələn, deyir ki, şeylər bizim qardaşımızdır. Hə? Məsələn, mən nə qədər qardaşlar var, bu sözdən bu mənanı çıxarırdılar. Deyirdilər ki, deməli, bu sözdən elə çıxır ki, şeylər haqdır. Yəni, biri qayıdıb deyir ki, sufilər bizim qardaşlarımızdır. Mən bundan danışmıram, bu söz haqdır. Bu söz batildir. Amma söhbət ondan gedirsə, gedir ki, kimsə bu sözdən nəsə məna çıxara bilər. Buna deyirlər, ləzimül qovul. Sözün özü deyil. Sözdən kiminsə çıxartdığıdır. Biri o sözdən bu mənanı çıxara bilər ki, deməli, sən deyirsənsə ki, sufilər bizim qardaşlarımızdır. Deməli, bu sözdən bu məna çıxdı ki, sufilər haqdır. Aha, indi sən gedib, bax, gedib, lap hətta fərz edəsək o söz səhvdir. Gedib o sözün sahibinə deyirsən ki, qardaş, sən sufiləri haqq görürsən, bu sök yox, mən sufiləri haqq görmürəm. Tək sən bəs dedin ki, sufilər bizim qardaşlarımızdır. O sən qayıdıb isə ki, Əli xavarizlər barəsində demişdi ki, qum ixvanın, onlar bizim qardaşlarımızdır və lakin bizə qarşı əddə aşıblar. İndi Əli Xabarçiləri haqq görürdü. Təbii ki, yox. Aydın oldu nə istəyirəm. Yəni, o özü desə ki, dili ilə, yox, mən sufiləri haqq görmürəm. Deməli, nəticə nə oldu? Deməli, sən onun sözündən səhv məna çıxarmısan. Ona qədər Şeyxül İslam Rahimə Allah deyir ki, əgər o sözün sahibi onu inkar edirsə, onun sözündən çıxartdığı mənanı onun özünü yükləyə bilməzsən. Bu şəriətə qaydadır. Bu qaydadır. Çünki elə olmasaydı, onda... Əxət ordaşların birində bulaşmışam o, orada Şeyh İbn Seyminlə Rəhməllah qatır ki, Şeyh deyir ki, o təkdir vaxtın şeyi, məsələn, şey olan vaxtı, deyir ki, biz məcbur olduq. Məsələn, üzr istəyirəm, adi bir misal, bu İbn Teymiyyə Rəhməllah Minhacü Sünnədə, Rafizi İbn Mütəhara rəd verəndə, Orada İbn-i Mutahharın əlinin, əhl-i beytin fəzilətinə dair dəlil olaraq gətirdiyi hədisləri rədd verəndə, orada İbn-i Teymiyyə rəhməhullah müəyyən cümlələr var. O cümlələrdən İbn-i Teymiyyə rəhməhullah sevməyən düşmənləri, hətta sünnülərdən, yəni şeyləri qoydum qırağa, hətta sünnülərdən, sufilərdən, bu məhsəbçə nəfi maliklərdən, hətta İbn-i Teymiyyə sağlığında və vəfatından sonra. Həmin o cümlələrdən bu mənanı çıxartmışdılar ki, İbn-i Teymiyyə filan kitabda, Minhəc Sünnədə belə-belə deyir, bu sözlər dəlildir ki, o nasib edir, əhl-i beyt düşmək. Ləzimül qov. Sözündən bunu çıxartdı. Amma alimlər rədd verəndə nə edirlər?
İbn-i Teymiyyə Rahmanullah həmin kitabından İbn-i Teymiyyənin öz sözlərini gətirirlər ki, hansı ki İbn-i Teymiyyə Rahmanullah mavasiblə zəlalət əhli görür. Yəni insan zəlalət əhli gördüyü navasiblərdən özü necə ola bilər? Misal. Hansı ki navasiblər rədd verir. Aydındır. Ona görə ləzmin qol sözdən ki çıxarırsan, heç vaxt sözün özü deyil. Ta ki o sözün sahibini iqrar etməliyəcək. Onda həmçinin şey, yəni içində qaydadır ki, qaytarmasan, yəni soruşmasan. Aha, bu məsələ necədir? Bu məsələyə, mən deyimiz, alimlərlə kim gözəl cavab vermişdi buna? Elə deyəsən, Şeyx Albani dərsində dinləmişəm bunu. Səhvən səhvən Şeyx Albani, Yadmar Hüseyin də deyəm. Belə çox böyük ehtimalı Şeyx Albani dərsində deyil. Bu, şəxsdən şəxsə dəyişir. Yəni, necə? Əslində, bu ləzmi qovul məsələsi, həm də bir də buna oxşar hansı məsələdir? Həmlül mücməl aləl müfəssal. Yəni, elə həmin məsələyə oxşur. Yəni, ucu gedib ona çıxır. Məsələn, bir qardaş bir məclisdə bir dənə söz deyib. Mücməl. Üstə örtülü bir söz deyib. Hansı ki, o söz zahirən problemli görmür. Və mən də o sözdən problem çıxarmışam. Və lakin o qardaşın bu mövzuda başqa sözləri var. Daha geniş. Hə? Şeyx Abbad deyir ki, həmçin Şeyx Salih Əl-Fovzan deyir ki, sənə vacibdir ki, sən onun o sözünü, mücməl sözünü qaytarırsan müfassal sözünə. İndi bax, sən ki deyirsən, bizə vacibdir qaytarmaq, hətta onun sözünü düz başa düşmək üçün. Burada baxır şəxsə, məsələn, əgər biz bidət əhlindən bir söz eşitsək, çünki bidət əhlində əsl nədir? Bidət, zəlalət əhlidir. Məsələn, bir bidət əhlidir, qayıtdı, dedi ki, məsələn, elə bir söz dedi ki, problemli sözdür. Ehtiyac yoxdur mən bu sözü nəyəsə qaytarım. Yəni, onun müfassal... Yox, niyə? Çünki onsuz da bu bidətçidir. Bu sözü onsuz da deyə bilər. Əsli bidət. Əsli bidətdir, onsuz da bu əsli zəlalətdir. Bu sözü deyə bilər. Yəni, bunun üçün mənim üzr axtarmağıma nə ehtiyac var? Onsuz da bidətçidir. Yəni, onun bu sözü deməsi mümkündür. Təbii ki, insana zülm etməmək şərti ilə. Sadəq Allah ələr. Aydındır. Amma görürsən ki, bir adam yox, əsli sünnət üzərindədir. Yəni, o bunu deyə bilməz. O bunu deyə bilməz. Bu mümkün deyil. Yəni, bu yəni, anormal sözdür ki, bu bunu desin. Artıq sənə vacibdir ki, sən bunu dəqiqləşdirəsən. Və onun bu barədə müfassal sözü varsa, ona qaytarasan. Biz əslində, qardaş, bu şeyləri var, bu qaydalar. Biz tətbiq eləyirdik dünənəcə. Hamısı tətbiq eləmişik. Məsələn, adi bir də misal deyim sənə. Bizdə tələbələrdən birisi, qardaş, bu diqqətlə deyim, tələbələrdən birisi bizdə demişdi ki, neçə il bundan qabaq tolerantlıqca söhbətinə çağırmışdı. Demişdi, bütün, yəni biz tolerantı, bütün dinlər birdir zat. Mədinə tələbəsi demişdi bunu. Və Misirdə təkfirçilərdən biri idi, kimdirsə, birbaşa zəng eləmişdilər Şeyx Barraka. Şeyx Barrak da təkfir eləmişdi. Ki, tolerantlıq, dinlər birliyi. Nə var alimdən fətva götürməyə? Allah baxa. İndi necə eləyirlər, ha? Biz onda neyini yerdik? Deyirdik ki, bu mənada deməyib də. Hə? Biz həmin qaydalar dünənəcən tətbiq eləyirdik, axı. İndi həmin qaydalar tətbiq eləyənə bidətçi deyirik. Deməli, dünən biz bu qaydalar tətbiq eləyəndə bidətçi idik. Onda o təkfirçilərdən üzr istəyək. Aydın oldu. Və bu cür mən sənə onlarla misal gətirərəm, əxi. Hansı ki, biz bunları tətbiq eləyirdik özümüz. Deyirdik ki, yox, qardaş, burada o mənadın deməyib. Hətta müdafiə edəndə deyirdilər ki, necə ola bilər, tələbə belə bir söz desin. Fikir versən, necə ola bilər, tələbə elə bir söz desin. Ona görə... Yəni, o insandan insana dəyişir. Əsli bidətçidirsə, aydın olur. Onda şey, həm də qaydadır ki, əsli bidətçi olanlara bu qaytarılmış sərəfdə olanlar... Mən dedim ki sənə, o baxır məsələyə. Ola bilər sən, hətta məsələn, bir sufidən elə bir şey işlərsən ki, doğrudan da bu sənə anormal gələr də. Yəni, belə deyil də, belə də deyil ki, yəni, bidətçidir zülmülü ona. Belə də deyil. Amma əsl budur ki, əgər bir adam bidət əhlidirsə,
o zəlalət bir söz deyibsə, hə? Və bu ondan gözlənilirsə, ehtiyac yoxdur ki, biz gedib ondan dəqiqləşdirək və ehtiyac yoxdur ki, biz onun müfəssəl sözünü araşdıraq, aydındır. Bu, o söz də əsli bidətçidir. Çünki bu, o sözü desə də zəlalət üzərindədir, deməsə də. Və lakin ola bilər, söz elə bir söz ola bilər ki, ola bilər dəqiqləşdirəsən. O, biraz fərqlidir. Amma söhbət sünnət əhlindən gedirsə, sünnət əhlindən səni dəqiqləşdirmək vacibdir. Çünki bu adamın əsli salamatdır, əsli sünnət üzərindədir. Aydındır. Sən evlilik adamın sözündən... Əsas sual nə görə deyim? Əsasın bu alimlərdən və yaxud tələbələrə görə deyirəm ki, ümumiyyətcə, yəni, sələfdə qaydadır ki, sələfdən və əhl-i sünnədən bu sözü deyənlərin hamısına qaytarmasan, yoxsa burada da fərqlidir. Qardaş, əhl-i sünnədə, qardaş, bu əhl-i sünnədə ittifak olunan qaydadır və biz bu qaydanı tətbiq edirdik. Niyə tətbiq eləmirik? Bu sual niyə verilir indi? Niyə verilir bu sual? Yəni, dünənəcən, 2015-əcən niyə verilmirdi bu sual? Bilirsən səbəb nə dəxil? Səbəb odur ki, bugün bir tələbə barəsində nəsə deyilir. Deyilir ki, filan tələbə filan yerdə belə deyil. Həmən bilirlər ki, gedib dəqiqləşdirəcəklər. Bəs biz özümüz deyirdik ki, dünənəcən bir söz işləndə zəngilib dəqiqləşdirir. Niyə? Niyə dəqiqləşdirir ki? Sözdür, dedik, götürək, verək dökməni. Demirdik, dəqiqləşdirir. Və demirlər, dəqiqləşdirir. Yəni, onda bu dəqiqləşdirmək kiməsə aiddir? Yəni, məsələn, əlinin adından nəsə söz çıxsa və ya əlinin sözü səhv başa düşülsə, mütləq ona dəqiqləşdirilməlidir. Amma Vəli, Həsən, Hüseyin, qalan nə dedi? Götür və vur, zəngilib dəqiqləşdirmə. Aydındır. Yəni, bu, orada 200 səqəli fikirdir, qardaş. Yox, sümsal, şey, bidət həli çətdir. Bidət əhli ona görə deyirəm ki, yəni, əhl-i sünnədə bu vacibdir. Çünki əhl-i sünnədə sən bilirsən ki, məsələn, belə deyək də, belə deyək. Adi bir dənə misal deyək. Bax, sabah mən eşitsəm ki, bir məsciddəyəm, hənəfi, sufi bir məsciddir. Eşitdim ki, imam çıxdı minbərə, tolerantlıqdan dəm vurur, onsuz da eləyirlər. Dəqiqləşdirməyə ehtiyac var. Çünki bilirsən ki, olsa bunları eləyirlər belə şeylər. Amma mən bunu sabah sələfi birindən nəsə belə bir şey eşitsəm. Əsli sələfi. Mən gedib dəqiqləşdirməliyəm. Çünki sələfi birisi belə şey deyə bilməz. Məsələ budur. Məsələ ondan gedmir ki, kiməsə zülm edirsən. Onsuz da biz bidət əhlindən yenə deyirəm. Biz bunu onsuz tətbiq edirdik. Necə demişəm, elə də tətbiq eləmişik. Hələ hamımız. Biz elə otururduq məsciddə, gördük ki, imam çıxdı, sufidir, hənəfi, bidətçi, bir gözdən tolerantlıqdan danışır. Heç kim gedib ona nəsə danışmırdı. Kimsə indi gedib nəsə nəsiyyət eləsə eləyərdi. Amma dəqiqləşdirmək ehtiyac olmur. Çünki bilirsən ki, onsuz da bundan üçün bu şeylər demək, dilə gətirmək adidir. Amma sən bunu sabah bir sələfi qardaşdan eşitəndə və eşitəndə ki, filan qardaş belə bir şey deyil. Onun sözündən bu çıxır. Sən artıq gedib məcbur olsan, gedib dəqiqləşdirəsən. Niyə? Çünki sən inanmırsan, gözləmirsən, deyirsən ki, ola bilməz ki, bu belə bir sözdürsün. Fərq bundadır. Qatırmasın. Bəli. Hətta mənim, yaxşı, hətta həmən tələbə və ətrafındakilər andisə ki, belə və desirlər ki, bu mümkün deyil, dəqiqləşdirmiş ki, bu ilə yenə qayna olmurlar. Yəni, bunu yox, necə? Əslində, andisəmək lazım deyil ki. Andisəmək lazım deyil. Əgər, məsələn, kimsə mənim bir sözümlə, o tələbə ki, andisir, özünüz xəta alır andisir. Niyə andisir ki? Şəriyyətin qaydası var. Məsələn, şəriyyət qaydasıdır. Məhkəmədə məsələn, biri bir şeyi iddia edir. Mən iddia eləmişəm, o bir tərəf iddia oldu da. İddia olunan tərəf dəlil gətirmir. İddia edən tərəf dəlil gətirə bilmirsə, iddia olunandan dəlil gözlənilə bilər. Yox, yəni qayda var da, düzdürmü? İddia edən tərəf deyir ki, dəlil gətirir. Bu məsələdə də qardaş, əgər kimsə mənim məsələn, deyil, misal deyək. Və hansı bir qardaşın sözündən nəsə çıxarıb. Məsələn, nəsə demişəm, bu sözündən bu mənanı çıxarıb. Gəlir mənə sual ver, deyir ki, baxırsan, belə demirsən və belə deyirsən və belə etiqa deyirsən. Mən deyirəm, yox, əksinə mən belə deyəni zəlalət əhli görürəm. Yəni, kim belə deyirsə, mənə görə o kimdir? Zəlalət əhlidir. Bu salam. İndi o adama nə vacibdir? Mənim sözümü götürsün.
Çünkü lazımül kavli yok, kavlin özünü götürsün. Götürmürse, götürmürse, o kıyamet günü Rabbinin önünde cevap verecek. Büyük günah sahibi. Vessalam. Gelip tövbe eyle. Çünkü yani konkret değil sanki mesela, bu arada sanki bu özü inkar ediyor. Vessalam dediğin, o gelip tövbe eyle. Büyük günah. Tamam. Allah'a ekber, Allah'a ekber. Adı mesela, Allah'a ekber. Adı mesela bir misal deyin. O da Şeyh Allah'ın rahmet Allah'la bir söhbət edir. Deməli, Şeyh Alban ilə o söhbət edən bir bidəçi barəsində söhbət edir orada. Səhv etmirəmsə, Seyyid Qutb barəsində. Şeyh Alban ilə danışan deyir ki, Seyyid Qutb Müslüman cəmiyyətlərini, bütün Müslüman cəmiyyətlərini təkfir edib. Yani bütün Müslüman cəmiyyətlərini təkfir edib. Şeyh Albani deyir ki, razılaşmır bu sözlə. Şeyh Albani aydındır, yəni Seyyid Qutubun hökmü məlumdur. Və lakin Şeyh Albani deyirdi ki, o alim olmayıb ki, ədib olub, ədəbiyyatçı, onun şəriətdən danışmağa ixtiyarı yoxdur, qaldı kəlim Quran təfsirləsin. O, məlumdur. Lakin söhbət bundan gedir ki, Şeyh Albani orada deyir ki, adamın nə problemi var, onu deyin. Zülm eləməyin. Hətta bidət əhli olsa da. Və sorun gör, nə deyir? Əsas orada nöqtə nədir? Şeyh Albani deyir ki, sən və ya siz hardan çıxarmışsınız ki, Seyyid Qutub bütün müsəlman cəmiyyətlərini təkfir edir? Və o Şeyh Albaniya Seyyid Qutubun öz kitabından oxuyur. Hansı kişi orada Seyyid Qutub bu müsəlman cəmiyyətlərini cahiliyyə cəmiyyəti adlandırır. Şeyh Albani nə deyir? Deyir, mən bu sözdən bunu başa düşmürəm ki, o təkfir edir. Yox, bu deyir ki, yəni müsəlman cəmiyyətlərini cahiliyyə cəmiyyəti adlandırır. Yəni ki, cahillik yayılıb cahiliyyə cəmiyyətini oxşadır. Deyir, sən bu sözdən bunu çıxarmısan ki, o müsəlman cəmiyyətlərini təkfir edir. Şeyh Alman deyir, etiraz edir. Deyir, hardadır ki, o müsəlman cəmiyyət? Gətir, görün. Sənə gətirdiyim budur, mən bundan başa düşmürəm, heç bir aqil də bundan o başa düşməz. Bak, orada qəzəblənir. Yəni, bu bir misaldır. Burada söhbət ondan gedmir. Burada söhbət ondan gedmir. Şeyh Albani burada isabətli olub, xəta eləyib, düz deyib, səhv eləyib, ya Seyyid Qutub doğrudan da təkfir edib. Bundan söhbət gedmir. Yəni, söhbət yəni, alimin mövqeyindən gedir ki, yəni, bəzən olur, sən kiminsə sözünü nə isə çıxara bilərsən, heç onu burada onu qəsdləmir. İndi, xüsusən də ki, insan özü sağdırsa, İnsan özü sağdırsa və xüsusən də ki, bu sözün sahibi sünnət əhlidirsə, sənə vacibdir ki, dəqiqləşdirəsən. İxlasla.com saytı tərəfindən təqdim olundu.